Rusiyanın Ukrayna ilə sərhəd olan Rostov vilayətində neft emalı zavodunun Ukraynaya məxsus pilotsuz uçuş aparatı ilə vurulma anının görüntüləri yayılıb. Sosial şəbəkələrdə yayılan görüntülərdə kamikadze dronun zavoda çırpıldığı görüntülənir. Sözü gedən kadrları təqdim edirik. Да, это беспилотник. Да блин, где ты там? Да нет, конечно. Не вижу. Не вижу. Такие дела. Такие дела. НПЗ-шку бахнули. Украины, да, ну да, с той стороны прилетел. Че, робот останавливай, нет? Сейчас он, сейчас он сейчас дальше пойдет, надо бать.